2 mart tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi, Bakı şəhərinin Xətay, Səbail, Nizami, Nərmanov rayonları, Gəncə və Sumqayıt şəhərlərinin ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə olunmuş məlumatlara əsasən Bakı, Gəncə və Sumqayıt şəhərlərində təyin olunan hava keyfiyyət göstəriciləri orta skalka yol verilən qatlı qətini keçməmiş, lakin günün bəzi vaxtlarında Bakı şəhərinin Xətay rayonunda dispersiyon seçkiləri normadan 2.8 dəfə çox müşahidə olunmuşdur. Qaz qarışıqlığı azot 4 oksid Bakı şəhərinin Nizami rayonunda və Sumqayıt şəhərində saatlik normadan 1.7 dəfə, Gəncə şəhərində isə 1.3 dəfə yüksək qeydə alınmışdır. 3 mart tarixində səhər saatlar üçün avtomatik stansiyalardan əldə olunmuş məlumatlar əsasən Bakı, Gəncə və Sumqayıt şəhərlərində təyin olunan hava keyfiyyət göstəriciləri norma daxilində müəyyən edilmişdir. Meteoroloji şəraitə əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi müşahidə olunacağı ehtimal olunur.